Azərbaycanın tanınmış teatr və kino aktyoru, xalq artisti Ağaqan Salmanlı vəfat edib. Report xəbər verir ki, Gənc Tamaşaçılar Teatrının aktyoru bu gün səhər saatlarında 78 yaşında dünyasını dəyişib. İş yoldaşı, əməkdar artist İlham Əsadov reporta bildirib ki, ötən gün, fevralın 28-də Ağaxan Salmanlının nəvəsinin toyu olub. O, dostları ilə birlikdə nəvəsinin toyunda iştirak edib. Ağaxan Salmanlı bu gün Gənc Tamaşaçılar Teatrının səhnəsində növbəti tamaşada oynamalı idi. Allah rəhmət eləsin.